ABŞ Ədliyyə Nazirliyi federal səviyyədə mühakimə olunan cinayətkarlar üçün edam cəzasının tətbiqi qaydalarına dəyişiklik edib. Bu barədə Zeyhil qəzeti federal reyestr məlumatlarına istinadla xəbər verib. Məlumata görə yerli hakimiyyət orqanları icazə verilən ölümcülün yeksiyaya əlavə olaraq hökumət dövlət qanunları ilə müəyyən edilmiş hər hansı digər edam üsuldan istifadə etmək hüququna sahib olacaq. Bunlara qazdan zəhərlənmə elektrik cərəyanı ilə edam və güllələnmə daxildir. Dəyişiklikləri 24 dekabrda qüvvəyə minəcək.